Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Bakıda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Reportun məlumatına görə hadisə Xətai rayonunda qeydə alınıb. Avtomobil yolu keçən 1995-ci il təvəllüdlü Orxan Orucovu vurub. Yaralı təcili tibbi yardımın köməkli ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona qapalı kəllə beyin travması və baş beyin əziyi diaqnozları qoyulub. Hadisənin təfərrüatı araşdırılır.